بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على محمد وآله الطاهرين. Əziz müminlər, əziz müsəlmanlar, bugün müqəddəs Qurban bayramıdır. Hər birinizin bayramınızı təbrik edirəm. Allahdan istəyirəm ki, bu bayramı bizə həqiqi bayram qərar versin. Qurban bayramının həqiqəti nədir? Qurban bayramı barəsində ola bilsin ki, bəziləri belə düşünürlər ki, Qurban bayramı Həzrəti İbrahim əleyhissalamın İsmail əleyhissalamı kəsəndən sonra, yəni kəsmək istəyən vaxtı, aləmlərin Allahı qurban göndərmişdi və biz də həmən tarixi yadımıza salıb, Allahın öz peyğəmbəri ilə olan bu qissəsini yadımıza salıb, Həzrəti İbrahim peyğəmbərin yad eləyib heyvan kəsməliyik və bunun sayəsində də çətinlikdə olanlara, fəqirlərə qurban əti verilməlidir. Amma qurban bayramının daha mühüm bir həqiqəti vardır. Əslində, qurban gününün bayram olması buna görədir ki, həmən günü belə bir məsələ baş verir. Aləmlərin Allahı öz peyğəmbərinə, yəni öz bəndəsinə bir əmr buyurur. O əmr dünyada ən çətin əmrdir. Öz övladının qurban getməsinə razı olmalısan, özü də öz əlindən. Öz övladını öz əlindən kəsməlisən. Bu, həyatda ən çətin işlərdən biridir. Və bir bəndənin, yəni İbrahim əleyhissalamın buna razılığı görsənir. Eyni zamanda, Quranda da keçdiyi kimi, Həzrət İsmail də buyurur ki, ata, əgər Allahın əmri budursa, sən onu necə lazımdır icra et, inşallah məni səbr eləyənlərdən görərsən. Bax, belə iki dənə peyğəmbərin, iki dənə salih insanın belə bir hadisəsi baş verir. Aləmlərin Allahı əmr edir, iki dənə salih bəndə o əmrə ləbbeyk deyir. O əmrə necə lazımdırsa təslim olur, tabe olur. Həzrət İbrahim o işi icra etmək istəyəndə nə qədər edirsə də bıçaq kəsmir. Bıçağa kəsicilik xüsusiyyəti verən Allah onu bıçaqdan alır və yerinə Həzrət İbrahim üçün bir qoyun qurbanlıq verir ki, sən Allahın əmrini yerinə yetirdin. Hədəfim İsmailin kəsilməsi deyil. Hədəfim bir bəndənin Allahın dediyi bütün əmrlərə, hətta belə bir çətin əmr olsa da ona tabe və təslim olmasıdır. Baxın, alimlər belə bir günü bəndənin Rəbbinin ən çətin əmrinə ləbbik deməsi həyatda insanlar üçün ən mühüm hadisədir. Çünki insanların dünyaya gəlməsində, ümumiyyətlə insanların bəndəliyində həqiqi hədəf budur ki, insanlar, bəndələr, aləmlərin Allahının dediyi bütün əmrlərə qeydsiz, şərtsiz tabi olsunlar və təbiətlərinin fövqünə çıxsınlar və nəfslərinin istəklərinin əksinə getsinlər. Yəni, Allah istəyən kimi olsunlar, belə bir ruhiyyəyə sahib olsunlar. Ona görə də Allahın bəndələrindən biri, Həzrət İbrahim əleyhissalam, bu məsələyə layiqincə cavab verir, təslim olur və belə bir günü Allah müsəlmanlar üçün bayram qərar verir. Qurban kəsmək isə simvolik bir məsələdir. Əlbəttə, qurban kəsmək yaxşıdır, savabı çoxdur və qurbanı fəqirlərə paylamağın savabı çoxdur. Amma diqqətimiz bu bayram günü buna yönəlməlidir ki, bu günün bayramı təkcə qurban kəsmək, heyvan kəsmək günü deyil. Bu gün aləmlərin Allahı bu günü bizə ona görə bayram qərar verib ki, bu gün Allahın bir bəndəsi onun əmrinə qeydsiz, şərtsiz tabi olub. Özü çox çətin bir əmrinə. Çox insan üçün narahat edici bir əmrinə bir bəndəsi tabi olub. Ona görə də biz də bu günləri əgər bayram keçirdiriksə, bu günün həqiqətinə varid olmalıyıq. Anlamalıyıq ki, bu günü Allah bizə nə üçün bayram qərar verib və biz də Həzrəti İbrahimə qoşulmalıyıq. Biz də bu gün bayram keçirdiriksə, bayram namazı qılırıqsa, bayramlaşırıqsa, qurban kəsiriksə, bu məsələni ciddiyyətlə nəzərimizdə saxlamalıyıq ki, hər bir insan öz Rəbbinin əmrlərinə qeydsiz, şərtsiz tabi olmalıdır.
və nəfsinin istəklərinin başını kəsməlidir və təbiətinin fövqünə çıxmalıdır. Allahdan istəyirəm ki, bu bayram hörmətinə hamımızı bu bayramın həqiqətini anlayıb, Allaha qeydsiz, şərtsiz tabe olanlardan olaq inşallah.